Bugün tarihi bir gündür. Biz şanlı qələbəmizi qeyd edirik. Dağılmış Ağdam şəhəri erməni vəhşiliyinin şahididir. Bugün Ağdam şəhərinin dağılmış vəziyyətdə görmək çox ağrılıdır. Mən bizim səngərlərdə olarkən bax o binanı binoklda görmüşəm. Bu hissləri sözlə ifadə etmək çətindir, mümkün deyil. Binoklda, öz torpağında, öz şəhərimizi uzaqdan görmək, bura gələ bilməmək nə qədər ağırlıydı. Dəfələrlə fikirləşirdim ki, gün gələcək və biz qayıdacaq. Biz öz ərazi bütövlüyümüzü bərpa edəcək. Biz qələbəmizi dəmir yumruq hesabına qazanmış. Eşq olsun Azərbaycan xalqına. Eşq olsun Azərbaycan əskərinə, Azərbaycan zabitinə. Ağdam bizimdir, Qarabağ Azərbaycandır.